dumanlı, qırmızı qaftalı, yaşıl tumanlı, dərdindən ölməyə çoxdur gümanlı, dərdindən ölməyə çoxdur gümanlı. Şuşada qədim bir ev var idi. Hacı Seyid Əhmədin evi. Mir Möhsün Nəvvab 19-cu əsrin 33-cü ilində bu evdə Hacı Seyid Əhmədin ailəsində dünyaya göz açdı. Bu evi Şuşada hər kəs tanıyırdı. Mənim yadımdadır ki, biz Şuşada olanda qızım Günel'lə gedirdik və həmişə Nəvabın evinin yanından keçirdik. Sonra o məscidin yanından Günel də deyirdi, o biri gün çıxanda deyirdi ki, yenə Nəvabın evinə gedirik. Canıyla, qanıyla əsl Şuşalı olan Mir Möhsün Nəvab bütün ömrünü bir gün belə Şuşasız yaşamadı, onu tərk etmədi. Şuşada axşamlar yanar ulduzlar, onlardan gözədir gəlirlər qızlar. Dayanıb yol üstə yarını gözlər, dayanıb yol üstə yarını gözlər. Ay qız bu nə baş göz, bu nə tel, ölərəm dərdindən. Onu bil, danışmasan da bana qarı gül. Ay qız bu nə baş göz, sən də balam barı güyə. Mir Möhsün Nəvvab Ağamirzadə 1883-cü ildə Şuşada anadan olmuşdu. O ilk təhsilini Şuşanın Ruhani mədrəsəsində almışdı. Ərəb, fars, türk dillərini mənimsəmişdi. O, həm də Molla Abbas Sarıcəlinin Ruhani mədrəsəsində kimya, riyaziyyat, astronomiya elmlərini də öyrənmişdi. Onun iki dildə, Azərbaycan və fars dillərində divanları var. Bundan başqa onun şeirləri eyni zamanda heç divana düşməmiş bəzi şeirlər də onun özünün təzkirəsinə daxil edilmişdir. Şair müxtəlif şairlərin, Qarabağlı şairlərin avtoqraflarını, əl xətlərini də toplayıb kitaba daxil etmişdir. Eylə müştaqi cəmaləm, bilmənəm dünya nədir. Talibi bəzmi vüsaləm, bilmənəm dünya nədir. Ey cəmayət təşnə söz, çün mütəhər qanıma, razıyam yüz min bəlalər, gər yetişsə canıma. Ruhumu lahüddə bəzl etmişəm cananıma, aləmi ünsürdə bu sevda nədir? Mən vətəndən ol zaman kimzari giriyan köçmüşəm. Şövq ilə canan yolunda başı candan keçmişəm. Aləmi mənada mən cami şəhadət içmişəm. Aləmi zəhirdə bu bina nədir, səhva nədir? Giryanam eşq ateşinə, şayiqarə musakin. Payidarə çəksəniz min kəs əgər İsa kimi, başımı qətl eyləsəz birdəm əgər Yəhya kimi. Mış canıdır, bilmənəm xəncər nədir, əda nədir. Nəvabın fikirləri, düşüncələri, sonra araşdırmaları onun 20-dən artıq elmi əsərində əks olunmuşdu. Mir Möhsün Nəvvab Azərbaycan dilində yazdığı Vizuhil Ərqam, Rəqəmlərin İzahı Risaləsi əsəri ilə Azərbaycanda və demək olar ki, Türk dünyasında İlk musiqişünas adını qazandı.
bu kitabda deməli 4 sout, səs mənasında 7 pərdə, 12 muğam, 24 şöbə, 48 güşə, 15 avazın adın çəkir və bunların izahatını verir. Bu risalə ilk dəfə Azərbaycanda Azərbaycan dilində yazılmış ərəb əlifbası ilə olan musiqi risaləsi idi. Məşhur bir din xadiminə müraciət edir ki, bu əsər, sadə əsər yazmaq olarmı? Və icazə alandan sonra bir maraqlı fakt ondan ibarətdir ki, özü də əsərin girişində xüsusi elə bir icazə alan kimi başlayır əsəri ki, musiqi əsəri çalıb ifa etmək olarmı? Musiqi barəsində əsər yazmaq olarmı? Təxminən belə bir qərara gəlir ki, nə olursa olsun, amma musiqi haqqında bir tədqiqat əsəri yazmaq heç bir günah iş deyil. Və bundan sonra əsər gəlir. Muğamların emosional təsiri haqqında Nəvvab yazır ki, üşşaq, busəlik və nəva şücaət və hünər göstərməyə ruhlandırır. Bozaq, Rahavi, Zəngulə, Zirəfkəndi, Hüseyni kədərli duyğuları oyadır. Kitabın ən qiymətli yerlərindən biri əlbəttə muğamlar haqqında olan hissədir. İlk dəfə olaraq Azərbaycanda, ümumiyyətlə Şərqdə muğam sənətində o dəstgah terminini, anlayışını Nəvvab gətirmişdi. Və ona görə də 6 muğamın dəstgahın quruluşunu verir. Neyləyim oldu bahar Amma baharım gəlmədi Neyləyim oldu bahar Amma baharım gəlmədi Gül açdı gülşən içdə Gülzarım gəlmədi Qonçətə Gönçə tək qan oldu bağrım, hicri ruhində nədim? Lalə tək dağlandı sinə, lalə zarım gəlmədi. Yalnız Azərbaycanın musiqi elmi üçün deyil, həm də bütün şərq yaxın şərq xalqlarının musiqi elmi üçün dəyərli bir mənbə, bir əsərdir. 1872-ci ildə Natəvanın başçılığı elədiyi Məclis-i Üns Natəvan evdə köçəndən sonra o məclisə daxil olmayanlar, fəramuşan, yəni yaddan çıxmışlar, unudulmuşlar, onlar Nəvvabın başçılığı ilə
ayrıca bir məclis təşkil edirlər və bu məclis Nəvvabın evində qışda toplaşırdı, yayda isə Cıdır düzündə toplanırdılar. Nəvvabın Şuşanın mədəni həyatında, inkişafında böyük rol olmuşdu. Musiqiçilər məclisini təşkil eləmişdi ki, bura o dövrün gözəl xanəndələri, Hacı Hüsü, Cəmil Əmirov, İslam Abdullayev, Seyid Şuşinski, Sadıqcan və başqaları daxil idi. Və 1872-ci ildə Xuşutbanın atalarının məclisi, Üns məclisi ilə də oradakı şairlərlə şeirləşirdilər. Nəvabın özü isə Xuşutbanın atalarının oğlunun ölümünə şeir yazmışdı, həsr eləmişdi. Natəvan uzun bir müddət başına gələn müsibətlər, övladını itirməyi və s. sonra ağır xəstələnir. Amma Nəvvab istəyir ki, o yaradıcılığa qayıtsın və ondan bir də xahiş edir ki, sən şeirlərini göndər, mən onu öz təzkirəmə salam. Amma Natəvan çox xəstə olur. Nəvvab bir neçə gözəl şeir yazır. O şeir elə gözəl şeirlərdir ki, onların təsiri ilə Natəvan məcbur olur şeir də yazsın və bir müddət məclisə də qayıtsın. Sindani qəmdə oldu günüm qarət, ağlaram. Sövdayı eşqində çəkib zillət, ağlaram. Sülfün havasıyla olub tirətər günüm, qalı bəladə hicrim olub qismət, ağlaram. Hülbül kimi nəvaya gəlib eylərəm fəğan, hicri ruhunda oldu kaman qamət, ağlaram. Ahu fəğanım ərşə çıxıb dilbəra, nə edim? Sənsiz məni əhatə edib möhnət, ağlaram. Onun şeirləri əsasən Füzuli və Vaqifin təsiri ilə yazılmışdır. Elə şeiri var ki, artıq xalq şeirinin də təsirləri hiss olunur. Məsələn, Gözələ müraciət edir, deyir ki, Gülşənin gülləri ilə zinət edib, oxşadıbdır özün bahar sənə. Yəni, adətən gözəli bahara bənzədirlər. O isə deyir ki, bahar özü özünü gözəlləşdirərək sənə oxşatmışdır. Bir nigarım, növbaharım,
gül cəmalım istərəm. Lölü yitər tək cəmali üzrə xalim istərəm. Cüybəri hüsün ara şəkkər zülalım istərəm. Mey içib məstan gəzən çeşmi gəzəlin istərəm. Aşiqin tərk eyliyib, amma özü məstan gəzər. Naz edər hər dəm rəqibə, bağara şadan gəzər. Yadına bilmərə düşməz, əhdə peyman gəzər. Bir belə insafsız yarın misalın istərəm. Şimali Azərbaycanda, Bakıda və Şuşadan başqa heç yerdə mətbə yox idi. Və Nəvabın özünün xüsusi çap maşını var idi ki, bu çap maşında o şairlərin şeirlərini çap edirdi və həm də yayırdı. Bu, hər tərəfli istedada malik olan insanın çapçılıq fəaliyyətindən bəhs edərkən sənətşünaslıq doktoru Miklaşevskaya yazır. Əgər Mir Möhsüm Nəvabın çapçılıq fəaliyyətini ciddi öyrənib, onun bu sahədəki bütün işini dərindən təhlil edən olarsa, bəlkə də belə bir nəticəyə gələrik ki, Azərbaycanın ilk çapçısı Mir Möhsüm Nəvabdır. Noruz bayramına 3-4 gün qalmış Nəvab öz çap maşınında ayrıca vərəqlər çap eləyirdi, şeirlər vərəqəsi və qıraqlarını da gözəl haşiyə alırdı, gözəl əl işləri ilə onu rəhliyirdi və bunları, onların adları da kətələr idi və bu kətələrin bağışlanmasını uşaqlar çox gözləyirdilər, hədsiz dərəcədə böyük səbirsizliklə gözləyirdilər və sevinirdilər. 1903-cü ildə Nəvab Şuşa şəhərində qiraatxana və kitabxana açır. Bir nigarı istərəm, aləmlərin əlasıdır. Rüzgarın bağı içrə novgülü rənasıdır. Can ona qiymət deyil, qiymətlərin ədnasıdır. Çünki bu, sövdəyi kamili gülruxan sevdasıdır. Yoxdur insaf sənə, nəvvaf bir etməz nigah, bülbül şeyda kimi gər edəsən əfqanı ah, Kəbəyi küyündə ömrüm mayəsin etsin təbah, çünki bu, sövdəyi kamili gülruxan sevdasıdır. Gözəl bir xəttat idi. Bilirsiniz ki, o vaxt xəttatlıq böyük bir sənət hesab olunurdu və o dövrdə ərəb əlifbası ilə yazmaq, bilirsiniz ki, 8-10 xətt var idi. Onların hamısında yaza bilən şəxs məhz Nəvab idi. O sulu boya, bir də tempera ilə işləyirdi. Ən çox minyatür üslubunda işlənən əsərlərdir və eyni zamanda şərti dekorativ üsluba çox yaxın idi. Böyük Teymurun rəsmini işləmişdi, onun portretini. Nəvvabın rəssamlıq sənətindəki yaradıcılığının əsaslarından biri idi ki, o portret janrında işləyə bilir. Nəvabın bir oğlu, iki qızı olmuşdur. Oğlu Mir İbrahim, böyük qızı Pərizaman, ikinci qızı isə Rəxşəndə olmuşdur. O qızlarına yazmağa, oxumağa öyrətmiş və həmişə qızlarına deyərmiş ki, oxuyun, elm sahibi olun, xurşudbanı kimi olun. Atam Mir Möhsüm Nəvabı görmüşdür. Mir Möhsüm atamın elə uşaqlığı dediyinə görə, xatirələrinə görə Mir Möhsüm Nəvab gildə keçmişdir. Nəvabın yoldaşı Mina xanım əsl Azərbaycan xanımı idi, Kübar xanım olub. Mir Möhsüm Nəvabla Sadıqcan dost olublar. Bu dostluq sonra qohumluq əlaqəsindən keçib, Nəvab öz qızının, böyük qızının Pərizamanı Sadıqcanın oğluna vermişdir. Atam deyirdi ki, onun axırıncı sözü bu olmuşdu. 86 il ömür sürdüm, elə bir dünyaya dünən gəlmişəm. Mehriban dolanın,
həyatdan doymadım. Münəzzin Nəvabın bədii zövqü çox yüksək idi. O, Şuşanın böyük məscidinin iki minarəsi ki, məşhurdur, hər yerdə şəkillərdə də görürsünüz, bilirsiniz. Onun nəqqaşlığını, naxışlarını özü vurmuşdu, özü işləmişdi bunu. O, Şuşada Üsul-u Cədid məktəbləri açmışdı ki, bu məktəblər əvvəlki məktəblərdən fərqli olaraq burada coğrafiya, tarix, ədəbiyyat, dil və s. fənlərdən dərs keçilirdi. Özü də bu Üsul-u Cədid məktəblərinin birində dərs deyirdi. 1899-cu ildə dərslik kimi qələmə aldığı Kifayətül Ətval kitabında o, göy cisimlərinin yerləşməsi və günəş tutulmaları haqda cədvəllər tərtib edir. Bu adam münəccim idi. Bu insan eyni zamanda astronomi elmini, yəni o qədər gözəl bilirdi ki. Alim kimya laboratoriyasında şagirdləri ilə sınaqlar keçirir və orta əsrlərdə yaşayan kimyagərlər tərəfindən verilən nüsxələri saxlayırdı. Nəsihətnamə əsərində cavanlara verdiyi nəsihətlərin sayı 500-dən artıq idi. Tanınmış pedaqoq və alimin etik görüşləri müəyyən mənada onun Kifayətül Ətfal, Nuril Ənvar və Pəndnamə kimi kitablarında da öz əksini tapır. Bəzi qeydləri var, bizə gəlib çatıb. Bu qeydlərdən hiss olunur ki, bu adam kimyadan çox yaxşı başa çıxmış. Kimya elmini çox yaxşı bilirmiş. Tibb elminə bələdmiş. Fiqhə bələdmiş. Amma o onların hamısı haqqında ayrıca bir əsər yazmayıb, qeydlər var. O qeydlər əsasında deyə bilərik ki, bu adamın bilik sahəsi kifayət qədər genişmiş. Mir Möhsün Nəvvab vətəninə çox bağlı bir insan idi. Onun vətənpərvərliyi poeziyasında da, ədəbi, ictimai, elmi fəaliyyətində də duyulurdu. O, atdığı hər bir addımda, gördüyü hər bir işdə ilk növbədə xalqının, millətinin gələcəyini, inkişafını, Qarabağı, Azərbaycanı düşünürdü. Qarabağa doğru uzanan düşmən əlləri onu çox narahat edirdi. 1905-1906-cı illər hadisələri zamanı qələmə sarılan Nəvvab, xalqın öz torpaqları, varlığı uğrunda qəhrəmanlıq mübarizəsini əsərlərində əks etdirir. Beşinci-altıncı illərdə yazdığı erməni və müsəlman davası barədə kitabı o 5-ci ildə yazmışdı, amma 88 ildən sonra ancaq o çap olunmuşdu. Və biz o kitabı oxuyarkən çox bizə aydın olur ki, genosidi törədənlər kim olub? Ermənilərin özü genosidi törədiblər. O, məlum səbəblərdən Sovet dövründə nəşri qadağan edilən 1905-1906-cı illərdə Erməni Müsəlman davası adlı əsərində ermənilərin Tiflis, Təbriz, İrəvan, Naxçıvan, Şuşa, Gəncə və digər yerlərdə törətdikləri cinayətləri açıb göstərir. Onların fitnəkar siyasətlərini, təxribatlarını ətraflı ifşa edir. Bu əsərdə elə faktlar var ki, göstərir ki, Azərbaycan xalqı vuruşan xalq olmuşdur. Hətta rusların məşhur generallarından biri, Şuşada baş verən hadisələr zamanı ki, Azərbaycanlıların, o pis silahlanmış Azərbaycanlıların silahlı ermənilərə qarşı necə vuruşduğunu görəndə deyir ki, bax, uzun müddət silahdan kənar etdiyimiz adamlar belə vuruşurlar, gör, bunlar necə vuruşan xalqdırlar. O, Həmdə xanım Cavanşirdən danışır. Şuşa şəhəri ermənilər tərəfindən mühasirəyə alınıb, əhali azıqıya, ərzaqa möhtac qaldığı bir zamanda Həmdə xanım Ağdama gəlir və bütün xalqa müraciət edir ki, mən 200 atlı ilə gəlmişəm və mən razı ola bilmərəm ki, mənim müsəlman türk qardaşlarım orada açsız qalsınlar ermənilərin mühasirəsində. Bu söz xalqa elə güclü təsir eləyir ki, cəmaatın da içindən çoxlu adamlar ona qoşularaq böyük bir ordu ilə hücum edirlər və mühasirədən xalqı xilas edirlər. Bu qəhrəmanlıq tarixdə qalması üçün təbii ki, nə yaxşı ki, bunu
Nəvvab yazmışdır. Tarixin əsl gerçək mənzərəsini yaratmaq baxımından bir Mövsüm Nəvvabın bu əsəri doğrudan da qədəri qiyməti olmayan bir mənbədir. Bu əsər Azərbaycan xalqına illərdən sonra bir müraciətdir, bir mesajdır ki, düşmən o qədər qatı bir düşməndir ki, buna qarşı mübarizəyə həmişə hazır olmaq lazımdır. Çox təəssüf ki, bu müraciət, Nəvvabın bu müraciəti bizə çox gec çatdı. Azərbaycan xalqının qəhrəmanlıq mübarizəsini tərənnüm edən ədib xalqı birliyə çağırır. Qərqi dəryayı qəm oldum, ey xudaya, dadə et. Qüssədən gül tək saraldım, ey xuda, fəryadə et. Qönçə tək qan oldu bağrım gülüstani dəhridə. Gül kimi pəjmurda oldum, ey xudaya, fəryad et. Bülbülü şeyda kimi naləm cahanı culğadı. Gül səfasın görməmiş oldum, ey xuda, fəryad et. Badə bəsli ilə sərşar olmadım sağər kimi. Əşki xunun ilə doldum, ey xuda, dadə et. Bir gülüzlü yar vəslin görmədim nəvvab tək, cövr-i əğyar ilə soldum, ey xuda, fəryad et. Nəvvab əslində Qarabağın bir parçasıdır. Heç zaman unudulmayan, yaddan çıxmayan. Havası, suyu saf olan bu torpaqda, şeir, sənət, ədəbiyyat, musiqi ocağında Mir Mövsüm Nəvvab kimi insanın yetişməsi təsadüfi deyildi. Bu ziyalılarımızı tədqiq etmək, öyrənmək və yaddaşlarda yaşatmaq isə Qarabağımıza gedən azadlıq yolunda atılan addımlarımızdır. Naləm tutubdur aləmi. Bülbülü yer şeyda kimi naləm tutubdur aləmi. Sərv qədli məhcəbinin nazlı yarım gəlmədi. Müntəzir Nəvvab qoymuş, müntəzir Nəvvab qoymuş, lək özü məstan kimi. Gözlərim yolda qoyulub, gözlərim yolda qoyulub, çeşmi xumarım gəlmədi.